Salam, hər vaxtınız xeyir olsun. Mən Kənan Əsəcadə 16 oktyabr 2022-ci ildə Educompent tədris mərkəz tərəfindən keçirilmiş 1 nömrəli mövzу sınaq imtahanının informatika suallarının izahına baxacağıq. 1-ci sual ASCII kodlaşdırma sistemində verilmiş Educompany ifadəsində neçə bayt informasiya saxlanılır? Çətini dərəcəsinə görə sadə suallar kateqoriyasına aid olan bu sualda ASCII kodlaşdırma sistemində ümumi kodlarımızın sayının 256 olduğunu bilərək biz də bilirik ki, əlifbanın ümumi simvollarının sayını əgər biliksə bu əlifbada bir simvolun nə qədər yer tutduğunu bilmək üçün ə, həmin o simvolların ümumi sayı əgər 2-nin üzərinə bilavaasıtə bərabərdirsə, yəni 288 uyğun gəlir də burada. Əgər uyğundursa üzərinə götürürük. Uyğun deyilsə, artıq o digər məsələdir, birazdan o barədə danışacağıq. ASCII də bir simvolun 8 bit olduğunu, ümumi simvolların sayının 256 bayt e, 256 olması ilə əlaqələndiririk. E, və burada bir simvol 8 bit və yaxud da 1 baytdır, bildiyimiz kimi 8 bit 1 bayt olduğu üçün. Və simvollarımızı sayırıq. Burada qeyd olunub ki, dəla işarəsinə nəzər alınmamaldı. Nəzər almırıq və simvollarımızı sayırıq. Edu 3 simvol, boşluq mütləq sayılır, 4-cü simvol 5 6 7 8 9 10 və 11. Və salam, 11 simvolumuz var. Bir simvolumuzda 1 bayt olduğu üçün nəticə itibarlə 11 bayt. 2 nömrəli sual. Doğru variantı seçin. Sual hardvəyə, aparat təminatı bölməsinə aiddir. Bəzi şeyləri sizə belə əyani göstərmək üçün həm də slaydı açacağam ci oradan vacib məsələləri deməkdən ziyadə həm də göstərmək məsləhətdir. Hələ ki variantları oxuyuruq. Kompüterin məhsuldarlığı informasiyanın emalı zamanı istifadə olunan mərtəbələrin sayı ilə təyin olunur. Səhvdir, çünki sözügedən bu xarakteristika kompüterin məhsuldarlığı yox, hesablama dəqiqliyi idi, burada da qeyd olunduğu kimi. Məhsuldarlıq isə vahid zamanda, yəni 1 saniyə ərzində kompyuterdə əməli olan məsələlərin orta sayıını müəyyən edir. 2, yəni digər variantımız, B variantımız ROM enerjindən aslı yaddaşdır. Bu da yanlışdır. Çünki elektrik enerjisindən həm də daxili və xarici yaddaşlarımız var. Bunlardan sırf daxili yaddaşlardan 4 dənəsi elektrik enerjisindən aslıdır. 2-si isə yəni ROM və flash yaddaş elektrik enerjisindən asılı deyil. Register, RAM və ROM daxili yaddaşlardır. Bu elə bizim düzgün cavab variantımızdır. Aferativ yaddaş, keş yaddaşdan daha sürətlidir. Səftdir, çünki bizim yaddaş piramidamız əsasən ən sürətli yaddaş, rejistr yaddaş, sonra keş, sonra əməliyyat yaddaşıdır. Daha sonra xarici yaddaş gəlir. Deməli, E variantına baxırıq. Post monitorun ekrana çıxarılan kodlaşdırılmış video təsvirlərinin saxlanması üçündür. Bu da yanlıştır, çünki post kompüter işə düşərkən onun aparat hissəsini yoxlayan əməliyyatdır, proqramlardır, power on self test deməkdir. Bu monitor ekranında yəni bu başlayan cümlə, bu belə deyək də, bu xarakteristika isə ə, video adapterin xarakteristikasıdır. 28-ci sualımıza gəlirik. ASCII kod cədvəlində bir cədv hissə verilib, balaca a simvolunun 16-lıq kodunu tapmaq lazımdır. Dərs zamanı da mən bu barədə danışmışam sizlərlə ki, bu bir neçə üsulla həll oluna bilən bir tipdir. Ən sadə üsulu belədir. Bilməlisən ki, istənilən böyük hərflə kiçik hərf arasındakı məsafə 32-yə bərabərdir. Yəni istənilən böyük hərfin üzərinə 32 gəldiyimiz zaman balaca hərfi bizə verməlidir. Bu, yəni mütləqdir. Bu şəkildə biz e, böyük A-nın üzərinə 32 gələr isə bizə onun balaca A-nın kodunu verər. Ə, sadəcə olaraq bunu bir yadda saxlamaq lazımdır ki, bizim hesablamamız onluq sayı sistemindədir. 65-dir A hərfinin kodu, özünüz də görürsüz. Onun üzərinə, üzr istəyirəm, 5i biraz yaxşı yazaq. Onun üzərinə 32 gəldiyimiz zaman biz 97 almış oluruq. Bu 97 bizim balaca A-ımızın onluq kodudur. Bu isə bizdən 16-lıq kodu istəyir. Nə edirik? 97-ni onluqdan 16-lığa çeviririk. Bilirsiniz ki, istənilən sayı sisteminə onluqdan keçirəcəyinsə həmin o sayı sisteminə əsasında bölməliyik. 97-ni 16-ya bölürük. Burada biz ə, deməli 16-ya bölünməsi ilə 6 dəfə olmuş oluruq. 6 dəfə 16 bizə verəcək deməli 96-nı. Nəticə itibarıyla qalığımız 1 alınacaq. 6 da daha 16-ya belə bilmədiyimiz üçün burada da bölməni dayandırırıq. Və nəticə itibarıyla bildiyimiz kimi qalıqlar axırdan əvvələ düzülməlidir və biz cavabı C variantı almış oluruq. Diqqətli olursuz, istənilən hərfin böyüyü ilə baljacası arasındakı məsafə 32-dir. Yəni əgər böyüyü verilərsə, üzərinə 32 gəlib baljacasını ala bilərik. Kiçiyi verilərsə, veriləndən 32-ni çıxıb böyüyünü ala bilərik. Əlbəttə ki, dediklərim onluq -lu, onluq sisteminə aiddir. 29-cu sualımız B16-lıqda verilmiş B0A ədədini ikiliyə çevir. Qaydamız bu şəkildədir ki, belə bir xətt çəkirik. Verilmiş ədədi şaquli istiqamətdə yazırıq: B, 0 və A. Belə də qaydamıza görə 8, 4, 2 və 1 yazırıq. Bu 4 ədəddən Bizim B-miz 11 idi də özümüz üçün ona aydınlaşdırırıq. A-mız da 10 deməydi. 11 ədədini hansı ikisinin, üçünün və yaxud da dördünün cəmi bizə 11-i verər. Ancaq cəm. Çünürük ki 11-i almaq üçün 8, 2 və 1-ə ehtiyacımız var. 4-ə isə ehtiyacımız yoxdur. Ona görə də biz 4-ün yerinə 0 yazırıq. 0-ı almaq üçün bunların heç birinə ehtiyacımız yoxdur. Demək ki, hamısına 0 yazırıq. Yəni heç biri bizdə istifadə olunmayacaq. A, yəni onu almaq üçün bizə 8-ə və 2-yə ehtiyacımız var. Və salam. Yazarkən necə yazırsınız? Yuxarıda yazdığımız bitdisə, altındakı o 4 dənə sıfırı yoxdur, sağ tərəfindən yazırsan. Bu da bitəndən sonra altındakı 1010-u sağından yazsan belə bir şəkildə. İndi görək bizə hansı variant uyğun gəlir? 1011, 4 dənə ortada sıfır, 1010. Yəni C variantı. 30 nömrəli sual. Maraqlı sual tiplərindəndir. Bu sualı həll eləyə bilmək üçün diqqətli olmaq lazımdır və bir neçə şeyi bilmək lazımdır. A+B+C cəmini tapın. A, B və C-nin qiymətlərini biz indi daxil elədik. A ikilik sayı sistemində bu qədər müxtəlif simvol var. İkilik sayı sistemində bir birimiz var, bir də sıfırımız var. Deməli ikilik sayı sistemində 2 müxtəlif simvol var. Deməli A-mız 2-dir. 128 simvollu əlifbada 1 simvolu yaddaşda tutduğu yer B bitdir ele 128 2 üstdü 7-yə bərabərdir. Deməli, burada bizim yaddaşda tutuğumuz yer olacaq 7 bit biz simvolu. Deməli, b-mizdə 7 idi. Nəhayət, 5 ədədi kompüterin yaddaşında C bit yer tutur. Verilmiş ədədin hansı say sisteminə olduğu məlumdelsə, demək ki, bu onluq say sistemindən söhbət gedir. Onluq sayı sistemində rəqəmin tutduğu yer o ikilik 2-nin qüvvətləri arasında dayandığı yerdən asılıdır. Məsəl üçün 5 ədədi 2 üstü 2 və 2 üstü 3 arasında yerləşir. Və 2 üstü 2-ni açdığı üçün yaddaşda 3 bit yer tutur. Nəhayət AB və C bizdə aydın olduğu üçün biz onları topluyuruq və nəticəmizi almış oluruq 12. Keçirik 31-ci suala. Onluq sayı sistemdə verilmiş ədədin ikilik sayı sistemindəki yazılışlarına bir-bir göstərəcəyik və orada baxacağıq ki, hansı hansına uyğundur. Sualımızı çatdıq və biz davam edirik. 32 Onluq sayı sistemində verilmiş ədədi ikiliyə çevirmək üçün bizim bir neçə üsulumuz var. Əsas keç üsulu 3 deyək. Bir üsul odur ki, 32-ni 2-yə bölə-bölə gedəcəksən. Bu klassik üsuldur. Bir də 2-nin təkrarsız qüvvətləri şəklində göstərmək üsulumuz var. Biz baxacağıq 32-nin içərisində 2-nin nə sı var. Deyəsən ki, məsələn 2 üstdə 5 var, başqa da bir şey yoxdur. Bu zaman qaydamız belədir. İkinin ən böyük üstünü əsas tutaraq o rəqəmdən geriyə doğru yazacağıq. 5 4 3 2 1 0. Və 3 üstü 5 bu 32-nin çərəsində olduğu üçün 5 rəqəminin altına 1 yazacağıq. Digərləri isə yoxdur deyə 0 yazacağıq və sonra da üstünü siləcəyik. Bu ən geniş şey yayılmış və ən belə deyək də rahat üsuldur. Bir də belə bir qaydamız var ki, əgər verilmiş ədəd 2-nin üstünə bilavasitə bərabərdirsə bu ədədin ikilik yazılışı bir yanında üstü qədər sıfırdır. Yəni 32 əgər 2 üstü 5dirsə, demək ki bir yanında 5 dənə sıfır deməkdir. Yəni ehtiyac yoxdur des bunu pələştirməyə. Demək ki indi baxaq görək 32 hansına uyğun gəlir. Sıfırların sayı birlərin sayından çoxdur. Bəli, 32 də çoxdur. Bura bir ay yazırıq. Sıfırların sayı birlərin sayına bərabər ola bilməz, az ola bilməz. Altısıçı artık bizim için bitdi. Keçiriy növbətədə 9 ədədinə. 9un içərisində 2 üstü 3ümüz var. Bir də 1 var. 1 də 2 üstü 0 deməkdir. Biz yenə də ən böyük 2 üstü 3 olduğu üçün onu əsas götürərək ondan geriyə doğru yazırıq 3 2 1 və 0. 2 üstü 3 və 2 üstü 0 istifadə olunduğu üçün, yəni bu 9un içərisində olduğu üçün biz 16-nın altına 1 yazdıq. Digərlərinin arasına isə 0 yazdıq. Burda sıfırların sayı birlərin sayına bərabərdir. Deməli 2 olacaq. B. Çəkil alırıq 30 rəqəminə. Bunları siləyim. Ha. 30 rəqəmindən başlayırıq. 30 ədədlikdə. 30-un içərisində 2 üstü neçə ola bilər? Ən böyük. Düşünürsən ki, 2 üstü 32dirsə, deməli 2 üstü 4 olacaq. Əla. 2 üstü 4 bu da 16 deməkdir. 30-dan beynimizdə 16-nı çıxırıq. Əlimizdə qalır 14. Düşünürük. 14-ün içində 2 üstü nə ola bilər? Düşünürəm 2 üstü 3 ola bilər də, 8 ola bilər, başqa nə ola bilər ki? Aha. 14 yox idi əlimizdə. 14-dən 8 də çıxdıq. Nə qədər qaldı əlimizdə? 6. 6-nın içində 2 üstü nə ola bilər? 6-nın içində 2 üstü 2 ola bilər. 4. Bir də nə əlimdə 2 qaldı, o da 2 üstü 1dir. Deməli 2 üstü 2 və 2 üstü 1. Bu 4-dür, bu da 2-dir. Ümumi cəmə də baxsan görəcəksən ki 10, o da 16, 26 o dadır, 30 həqiqətən də verir. Bu həqiqətən də, yəni bu təkrarsız qüvvətlərin cəmi həqiqətən də bizə 30-u verir. İndi biz biz buradan nə edəcəyik? 2-nin böyük üstü nəcisdir? 4-dür. 4-dən geriyə doğru yazacaq. 4, 3, 2, 1 və 0. 2 üstü 4 istifadə olunub, 2 üstü 3 istifadə olunub, yəni 30-un içərisindən söhbət gedir. 2 üstü 2 və 2 üstü 1 var, amma 2 üstü 0 yoxdur. Üstünə xətt çəkilir. Burada aydın görsənir ki, sıfırların sayı birlərin say sayından azdır, yəni birlərin sayı çoxdur. Deməli 3-ə də olacaq C variantı. İndi silərik, növbəti ədədimizdən biz davam edəcəyik. 12 və 33. 12 Yenə düşünürsən ki, 12-nin içərisində nəçi ola bilər? 2^3 ola bilər, yəni 8 ola bilər. 8-dən geriyə nə qaldı? 4. O da 2^2-dir. Yenə 2-nə böyük üstü 3 olduğu üçün 3-dən geriyə doğru yazırıq. 0 da hədəfə yazmalıyıq. 2^3-ün 2^2-nin istifadə olunduğunu gördük. Bula da istifadə olmadı. Deməli 0-ların sayı 1-lərin sayına bərabərdir. Deməli 12 ədədində də e, 9 ədədi kimi 0-ların sayı 1-lərin sayına bərabər. Nəhayət gəlirik 33-ə. Bununla bir balaca silək burada səliqə yaransın. 33. 33-ün içərisində 1 2 üstü 5-imiz var, yəni 32-imiz var. Bir də elimizdə 1 qalır. O da əlbəttə 2 üstü 0-dır. 5-dən geriyə doğru yazdığımız zaman 5 4 3 2 1 və 0 2 üstü 5 və 2 üstü 0-ın istifadə olunduğunu görürük gələrsə 0-dır. Bu da o deməkdir ki, sıfırların sayı birlərin sayından çoxdur. Demək ki, 1-ə A, 2-yə B, 3-ə -də, də C olmuş oldu. Yəni ümumiyyətlə cavabımız oldu B variantı. Gəlsək indi digər məsələyə, növbəti sualımıza, 32-ci suala. Aşağıdakılardan hansı yanlıştır? Bu, eee, deməli yəqin ki, çapda bunu düzəldəcəklər. Bu indeksində olmalıdır bunlar. 16-lığı göstərir. Bu 8-lik göstərir. Bu da 2-lik göstərir. Başlayın. Bir dənə göstərləyə salım sizin üçün. Bu sonuncu qiymətlər ki yoxdur. Bunlar indeksi göstərir belə. Bax belə. Və bu şəkildə. İndi 16-lıq sayı sistemində 1 də var, 6 da var, 1 də var, 7 də var. Burada problem yoxdur. Yenə 16-lıq say sistemində F-ə qədər hərflər var. 16-lıqda 1, 0 və 1 var. 8-likdə də 1, 1, 1, mən problem yoxdur. Amma 2-lik say sistemində 2 yoxdur. Və bu 2-nin olması yazılışın yanlış olduğunu bildirir. Cəni cavabımız olur E variant. Keçirik 33-cü sualımıza. Bu sual biraz sizə mürəkkəb gələ bilər, amma əslində bir o qədər də mürəkkəbliyi yoxdur. Deyəcəksiniz ki, <laughs> bütün suallara sadə deyirsiz, amma əslində həqiqətən də bu sual o qədər də mürəkkəb deyil. İndi görəcəksiniz. E, bu sualı 2 formada həll etmək olar. Riyazi qaydada da. Yəni riyazi bir düsturumuz var əslində. E, sürət, zaman və həcmlə bağlı düsturumuzdur. O düsturu tətbiq etmək lazımdır. Mən sizə onu izah eləməmişəm deyə dərsdə. Sizin üçün çətin gələ bilər bəziləriniz üçün, çünki hamının riyaziyatı yaxşı deyil. Ona görə bir az daha sadələşdirəcəm sizin üçün. Deməli, ötürmə sürəti 8192 kilobit/saniyə olan modem. Yazırıq ki, 1 saniyədə modem 8192/103 deməkdir. 213 kilobiti ötürə bilər. Bunu bildiyimiz ölçü vahidinə gətirsə daha yaxşı olar, birazdan çünki bizə lazım olacaq kilobiti bitə də gətirə bilərsən, bayta da gətirə bilərsən, amma məsləhət olar daha böyük ölçü vahidinə gətirəsən, biz bunu kilobayta gətirəcəyik. Bildiyiniz kimi birinci ölçü vahidi birinciyə, ikinci səkincinə ötürülməlidir. Gördüyünüz kimi kilodan kiloya ehtiyac yoxdur, sadəcə olaraq bitdən bayta keçəcəyik. Yəni əmsal 2 üstü 3-ə bölünməlidir. 2 üstü 13-ü beləçi olsan 2 üstü 3-ə alacaqsan 2 üstü 10. Yəni 1024 kil Bu o deməkdir ki, 1 saniyədə 2 üstü 10 kilobaytı bizim modemimiz ötürə bilər. Və öz işini 2 dəqiqəyə bitirib. Yəni saniyə ilə gedəsə olsaq, 120 saniyəyə o bütün bu işi bitirib. Deməli belə çıxır ki, biraz daha silim, biraz balaca yazım sizə burada lap istilmirəm. 1 saniyədə bizim dediyimizə görə 2 üstü 10 kilobayt ötürə bilən modem 120 saniyəyə gözüşünü tamamlayıb. Demək, həcmimiz nə qədərdir? Çarpaz vurası olsaq 120 vur * 2^10 kilobayt. Ta bunu belə də saxlaya bilərsiz, problem yoxdur. Bu bizim həcmimizdir. İndi sual belədir ki, bu fayl, yəni tapdığımız belə 120 * 2^10 kilobaytı 16 megabit/saniyə olan modem neçə saniyəyə ötürər? Nə qədər müddətə deyir? Saniyədə demir. Gəlin də Bunu həcm yerinə qoyub hesablayaq. Sədirik burdan bunu səliqəyə gətiririk hər şeyimizi. Keçməmişdən qabaq bir şeyi yadda saxlamaq lazımdır. Gəl biz kilobaytla tapışıq deyə həzmi. Gəl megabiti də kilobayta keçəcəyik. Megabitdən kilobayta keçdiyimiz zaman burada artıq 4 fərqli ölçü vahidi var. Ona görə meqadan kiloya keçəcəyik, yəni 100-ə vuracağıq. Bitdən də bayta keçəcəyik, yəni 100-ə böləcəyik. Nəyi əmsalı? Əmsalımız nəçaydı? 2 üstü 4, yəni 16. 2 üstü 4-ü vururam 2 üstü 10-a, yenə təkrarlayırıq. Mega-dan kilo-ya keçəndə 2 üstünə vurmaq lazımdır, çünki mega kilodan böyükdür və qonşusudur. Bir tərəfdən də bayt əsasında 2 üstü 3-ə bölmək lazımdır. Bu da artıq hər birimizə məlumdur. Ümumi nəticədə 2 üstü 11 qalacaq. 2 üstü 11 kilobayt. İndi məsələ nədir? Biz burada şəbəkəni ötürmə sürətini tapdıqda 1 saniyədə şəbəkəmiz 2 üstü 11 kilobayt ötürə bilirsə əs neçə saniyəyə e, 120 vur 2 üstü 10 kilobayta ötürə bilər. Bundan sonrası artıq rahatdır, sadə tənasıbdır. Yəni düzmü tənasıb asılılığı var burada. Ona görə biz bunları çarpaz vuracağıq. Yəni 2 üstü 11 vur x = 120 vur 2 üstü 10-a. Hər iki tərəf kilobayt olduğu üçün heç bir sıxıntı yoxdur. X-i tapmaq üçün sadəcə olaraq iç-xar aparacağıq çox tonu xatırladacağıq. Burada sadəcə olaraq sadəcə bir 2 qalacaq. Yəni 2x = 120. Deməli x-imiz nə qədər oldu? 60 saniyə. İndi cavablara baxacağıq. Ya 60 saniyə yə da 1 dəqiqə olacaq cavabımız. Baxırıq ki, burada elə 1 dəqiqə formasında verilib. 34-cü sual. Qurğulara müvafiq portlar. Baxırıq. Qurğularımız burada bitir, portlarımız isə aşağıdadır. Printer Printer LPT portu ilə qoşula bilər, bir də USB portu ilə qoşula bilər. Gördüyünüz kimi burada USB olmadığı üçün LPT-ni seçirik, D variantı. Buradan da səliqəyə salırıq. Proyektor. Proyektor, eee, monitoru qoşan portlar kimidir. Yəni bu VGA ilə qoşula bilər, DVI ilə qoşula bilər və HDMI ilə qoşula bilər. İndi məsələ burada belədir ki, burada nə VGA Nə, DVI-ni LTP görmə, ictimai görə bilmirsən. Amma mən dərsdə demişdim bu barədə ki, VGA portunun bir başqa adı da D-Subdur. Va gördüyünüz kimi burada mötərizədə yazmışam. Onda belə çıxır ki, proyektor D-Sub-la ötürülə bilər. Yəni 2 yaza bilərsən B. Və bununla bunu birgə yunaşdırmışıq. Keçirik rəqəmsal kameraya. Bu da FireWire portu ilədır. Portun şəklində sizə göstərim. Onda belə bir portdur. Demək ki, oldu 3-ə də E variantı. Qaldı bizim bu A-nın C variantlarımız nə görə uyğun gəlmədi? S video portu nəzər köhnə portdur, yəni günümüzdə istifadə olunmur. Bizim köhnə evdə televizorlarımız vardı. O televizorları CRT monitorlar deyirik də. Həmin o monitorları kompüterə qoşmaq üçündür. Bu da onun şəkildir. Qaldı PC2 portuna. Bu da ucu dairəvi klassik portlardır. Maus və klaviatura qoşmaq üçündür. Deməli, A və C variantları uyğun gəlmədi heç birinə. 1-ə də 2-yə b, 3-ə y. Yə. Yəni E yə variantı. 35-ci sual. Unicode standartında neçə kod var? Unicode-da bir simvolun 2 bayt olduğunu bilirik. Burdan yola çıxa bilərik. 2 bayt 16 bitdir. Əgər 16 bitdirsə, deməli bu hərif alfabetə 2 üzeri 16 simvol əlifbadır. Bu da 65536-ya gəlib çıxır. Yəni gördüyünüz kimi bunu əzbərləməyə ehtiyac yoxdur. Sadəcə olaraq gedib ora çıxmağı bacarmalısınız. 36-cı sual. Alqoritmlə bağlı bir sualdır. Ardıcıllığa, əsasən, məsələnin həll ardıcıllığına əsasən hansı mərhələdən söhbət gedir? Bu mərhələdə mövcud analoqlar, texniki və proqram vasitəli analiz edilərək məsələnin riyazi modeli yaradılır və verilmiş velənlərin tipinə uyğun struktur seçilir. Və burada düzgün cavab variantı D variantı. Məsələn, analizi və tədqiq edir. Quizdə də buna oxşar bir sual var idi. Orda biraz başqa cür verilmişdi. Məsələnin qoyuluşunda məsələnin həlli üçün lazım ola biləcək tənliklər tərtib olunur, dadəsu toplanır onlar haqqında məlumat. Həll alqoritminin yaradılmasında yaradacağımız alqoritmin strukturun artıq biz sestik bu rejimdə, yəni məsələnin analiz və tədqiq bölümündə 3-cü bölmədə artıq həll alqoritminin yaradılması. Bu bölmədə artıq biz biz öz alqoritmimizi bloklara bölürük. Növbəti addımımız alqoritmin proqramlaşdırma dilində təsviridir, hansı ki bu bölmədə ilkin proqram və mütl mütləq proqram yaradılır. Daha sonra testləşdirmə hazırlamada da məntiqi səhvlər aradan qaldırılır. Buna biz təzhlama deyirik. Testləşdirmə də ə, dəyişənin müxtəlif qiymətlərində o proqramın yoxlanılmasıdır. Beləliklə düzgün cavab variantımız oldu D variantı. 37-ci sual: Mətn yaddaşda 480 bit yer tutursa, bəs bu mətn neçə bitdi? Bilirik ki, bir simvolumuz, bu da ASCII-dən söhbət gedir. Ya yəni, Unicode desə idi ya da başqa bir əlifba desə idi, o zaman başqa olacaqdı məsələ. Heç bir əlifbanın adı çəkilmirisə, yəni normaldan söhbət gedirsə, fərdi kompüterdə bir simvol üçün yaddaşda 8 bit yer ayrılır, yəni 1 bayt yer ayrılır. Əgər mənim bir simvolum 8 bitdirsə, bəs mənim neçə simvolum bu 480 bit olar? Sadə bir tənsizdir. 8x = 480. x = 60 simvollu sistemdə. 38-ci sual: Enerjidən asılı olan yaddaşlar. Heç bir xarici yaddaş qurğusu elektrik enerjisindən asılı deyil. Gördüyünüz kimi. Artıq cavab çıxdı. Daxili yaddaşlardan da enerjidən asılı olmayan yaddaş var. ROM var, bir də flash yaddaş var. Digər 4 dənə bayaq da göstərdiyim daxili yaddaş elektrik enerjisindən aslıdır. Burada görsənmiyim, video yaddaşda yazılıb. Yəni yazılmıb, amma o da var. 39-cu sual hesablamaq lazımdır. Bunu kəsək burada yer çatmayacaq bəlkə də. Deməli baxırıq burda ki, ortaq bir şey gətirməliyik. Yəni əslində megabayta gətirmək də uyğun olar, çünki beşi yerində saxlayıb kilobaytdan meqabayta keçdiyimiz zaman 2 toona böləcəyik. 5 meqabayt burada yerində qalıbsa, bu da olacaq 1 meqabayt, 1 gigabayt keçir. Əslində meqabayt daha uyğun gəlir. Öz deməli klassifikasiyamızı bu yazırıq: bit, bayt, kilobayt, meqabayt, gigabayt. 5 meqabayt olduğu kimi saxlayırıq. Yəni hələ ki hər şeyi meqabayta gətirəcəyik. Böyük ehtimalla elə meqabaytlan alınacaq. Meqabayt yerində saxlayırıq kilobaytdan megabayta keçmək üçün 2^10 bölməliyik. Yəni əmsalı. Əmsalı 1024-dür. Yəni 2^10 deməkdir elə. 2^10-nu bölürəm 2^10-a, alıram 1 megabayt. 5 megabayt da orada var idi. Hələ gəlimdə 6 megabayt var. Gigabaytdan megabayta isə vurmaq lazımdır 2^10-a, yəni 1024-ə. 2-ni vuracam 2^10-a. Mənə verəcək 2^11. Yəni 2048 megabayt vaxtdan elimdə nə qədər var idi? Plus 6 megabayt. Demək ki 2054 megabayt olmuş oldu. Neynədir bu sualdır, bir də təkrar edirəm. Megabayt olduğu kimi saxladıq. Kilobaytdan megabayta keçəndə 100-ə bölməli idik, böldük və 1 megabayt aldıq. 2 gigabaytı da megabayta keçirəndə də 2-ni 100-ə vurdum. Və nəzərində saxla ki, 2-nin üstündə gözə görünməz bir 1 var. Və 2 üstü 1-i 200-ə vurmuş sayılırsa və nəticədə 211 almış olursan. Axırda da nəticələri topluyuruq və 2054-ü almış oluruq. 40-cı sual. DVD disklərin yaddaş tutumu 4.7 GB olur. Əslində bu, yəni həmişə belə olmur. Hətta bunların həcmi 17.4 GB-a qədər qalxa bilər. Nəmon standart DVD disklərdən söhbət gedir. A variantında 1.44 GB yox, MB biz floppy disk-in həcmini demişik. 700 MB. SSD disk nazimidir. Digərləri də, yəni MB yazılıb, 1 terabayt yox, ümumiyyətlə terabaytlardan ölçülən həcm vahididir. Daso həcmə malik olan hard diskimiz var, bir də SSD diskimiz var. 41-ci sualdan yolumuza davam edərik. Yenə də bir aparat təminatla aid olan sualdır. Giriş-çıxış qurğusu, həm daxil etmə, həm xariz etmə qurğusu. Bu şəbəkə kartıdır. Başqa da bir şey, bir də səs kartıdır. Nə üçün Şəbəkə kartı çünki şəbəkədə məlumat mübadiləsini təmin edir, məlumatın alınmasını və ötürülməsini hərisini təmin edir və eyni zamanda şəbəkədən məlumatların çevrilməsini təmin edir. Belə dəsək daha düzgün olar. SAS kartı isə danışmışdı analog və rəqəmsal konvertatordur. Analog siqnalları rəqəmsalə, rəqəmsalı da analoqa çevirə bildiyi üçün həm giriş, həm çıxışdır. 1-i AE olacaq. 2-yaddaş qurğusu. Burda yalnız CMOS görünür, çünki daimi yaddaşın, yəni ROM-un dər tərkibindədir, daxilindədir. 2-yə olacaq C. Qaldı çıxış qurğusu, monitorda çıxış qurğusudur, çünki görüntünü bizim üçün vizual əks etdirir. TV tuneri isə L arasında pristavka kimi adlandırdığım, Azərbaycan dilində biz ona deyirik pek qəbul edici, televizor siqnallarını televizorumuza və yaxud monitorumuza birbaşa daxil edən növdür, hansı ki, bu TV tunerin 2 dənə də növü var: xarici və daxili TV tuner. Qurbanım da indi şəklini sizə göstərəcəm burda. Gördüyünüz kimi bu xarici tv tuner və də da daxili tv tuner. Giriş qurğusudur. Ona yerə biz onu seçirik. Monitorda isə bir yenilik nədir? Sensorlu monitor qarşınıza çıxarsa, o giriş-çıxış qurğusudur. Bu isə sadə monitordur. Yəni əlin ə, o çöldən məyen komandalarını dəstəkləməyən monitor. Demək ki, cavabımız oldu B variantı. Keçdəlirik 42-ci sualımıza. Yenə bir Məsələdir. Kəsirik bu məsələni. Düsturumuzu öncədən bilirik və yenə də mən qeyd eləyəcəm düsturumuzu. Düstur bu şəkildədir. V həcm ilə ifadə edirəm də düsturu. Düstur bərabərdir sətr sayı vurulmalıdır səhifə sayına, o da vurulmalıdır simvol sayı və əlbəttə ki, koda. Kod nədir? İstifadə olunmuş əlifbanın bir simvolunun həcmi. İndi yavaş-yavaş yerləşdirməyə bizə baxaq. 16 sətr 2 üstü 2-ni yazıram ki, iş rahat olsun sonra. 2 üstü 4 sətir. Vur. 128 simvol. 2 üstü 7 simvol. Vur. Eee, səhifə məsələsi. Yazılıb ki, səhifə 50-dir, yəni vərəq 50-dir, amma bir vərəq iki səhifədir. Yəni yazmaq istəyiblər ki, 100 səhifədir. Səhifənə də 125 vur 2-nin kvadratı kimi yazırıq ki, sonradan içimiz rahat olsun, hesablanma zamanı rahat ixtisar getsin. Və əlbəttə ki, Unicode olduğu üçün 2 üstü 1 bayta vururuq. Ee, i̇ndi nəticəni sonda bizə kilobayta çevitmək istəyəcəyik. Hələ ki bir uyğunlaşdırma aparaq. Görək nə var burada. 2 üstü 4, 2 üstü 7, 2 üstü 11 verir. O da 2, 2 üstü 13, o da 1 2 üstü 14. Yəni 25 vur 2 üstü 14 bayt. Biz məcbənimizi artıq əlimizdədir. Sadəcə olaraq baytdan kilobayta çevitməyimiz qalır. Bölürük 2 üstü 10-a. Nə alırıq? 25 vur 2 üstü 4. Və salam. Yəni düz yazdıqma? 11 13.4, hə düz yazmışıq. 25 vur 2 üstü 4. Yəni 16 vur 25. Burada da 400 kilobayt olduğunu görə bilərik. Bu şəkildə. Keçid alacağıq indi biz 43-cü sualımıza. 43-cü sual elektron hesablan maşınlarının ierarxiyası ilə bağlıdır. Nəsillərə uyğunlaşdırmalıyıq? Alqoritmik dillərdən istifadə ikinci nəslə uyğun gəlir. İlk mikroprosessorun yaranması, ilk fərdi kompüterin yaranması kimi 4-cü nəslə aiddir. Yalnız ədəd tipli verilənlərin emalı 1-ci nəslə mümkündür. 2-ci nəslənə etibarən artıq mətn tipli informasiyanın emalı mümkün oldu. AML sistemi isə 3-cü nəsildən etibarə yaranmış oldu. Deməli sıra ilə istəyirsə ilk öncə 3 gəlməlidir. Sonra 1, sonra 4 və sonra sonda 2. Yəni 3 1 4 2 C variantı. 44-cü sual. 16 megabit neçə kilobayta bərabərdir? Baqda bir məsələdə bunu eləmişdik. Elə eynislidir əslində megabitdən kilobayta keçmək. Deməli ə 2 üstü 4-ü yazırıq 16 kimi. Megabitdən də biz keçməliyik kilobaytə. Bildiyimiz kimi 2 üstü 4-ü vuracağıq 2 üstü 10-a. Çünki meqadan kiloya keçdiyimiz zaman biz 2 üstü 10-a vurmalıyıq bunu. 2 üstü 14 verəcək. Bitdən də bayta keçdiyimiz zaman 2 üstü 3-ə bölürük. Yəni alırıq 2 üstü 14 bölünsü, bəli, yəni 2 üstü 11. Burada Yəqin ki, cavablarda nəsə problem var. Onu biz çapda düzəldəcəyik. Siz orda ona 211-i, 2048 -i kimi görəcəksiniz, yəqin ki. Ə, yəni, səhv nədir? Burada bu 14-cü yoxdur. Çapa görə bu onun güvətində olmalı idi, sadəcə olaraq burada belə düşüb. Bu çapda düzəldiləcək. Yəni siz imtahanda bunu normal qaydasında görəcəksiniz. 214 deməyidi, 221 231, 211 və 220. Yəni biz də tapdıq 211, yəni E variantı. Keçək alırıq 45-ci sualımıza. Bu da bir məsələdir. Kəsirli bu sualda. Skaner 1 saniyədə, yox, printer imiş. Eee, 1 saniyədə printer 2 kilobayt informasiyanı çap edə bilər. Və ə, indi soruşmaq istəyir ki, bizdən 20 saniyəyə 512 simvolluq mətni çap eləyə bilər. Mətnsə demə nəçə səhifə imiş? Baxırıq. Deməli, 1 saniyədə 2 kilobayt çap eləyə bilirsə, deməli bu 20 saniyəyə bitiribsə işini, həcmimizsə demə 40 kilobayt imiş ki, bu bu, bu qədər vaxtda bunu bitirib. Düzdür? İndi məsələ odur ki, 512 simvol varsa, 29 simvol bu açı bizim düstumuzda sətir səhifə simvolu idi. İndi bəzi hallarda, məsələlərdə sətir sayı verilmir, birbaşa səhifəni simvola vururuq. Yəni o olmada, olmasa, yəni çıxıntı yoxdur. Deməli ki 39 simvolu biz vururuq x səhifəyə və bir də əlbəttə ki bir bayta. Bu bir baytda ASCII-nin baytıdır da, üçüncə o həcmdə 100 burada deyilmiydi ki Unicode-dadır və yoxdandır hər hansı bir əlif vardadır. Və nəhayətində 40 kilobayt almış olmuşuq. Bundan sonra biz bərabərləyin sol tərəfini, əgər istəsək 2^10-a bölə bilərik, amma 2^9-a heç bölmüyəy, problem deyil. Kilobaytı bayta keçirdəyik. 40-ı vurduq 2^10-a. X də bərabər olacaq 40 vur 2 vur 2^9, özüm parçaladım onu. 2^9-la görəsiniz necə iqtisar gedir. Və nəticədə 80 səhifə olmuş oldu də bu sualda bir də özət keçim siz üçün. İlkincə e, printerin 1 saniyədə çap elədiyi sürəti bildik. 20 saniyə işinin bitdiyini gördüyümüz üçün bildik ki bu 40 kilobaytımızsən demə. Və ondan sonra dedik ki, əgər e, məsələdə sətir sayı verilməyibsə, biz onu məçhul kimi qəbul etmirik, yalnız səhifə sayı məçhul kimi qəbul edirik və yazırıq 309 vur x vur əlbəttə ki, kod 1 bayt. Bərabərliyin sağ tərəfi kilobayt olduğu üçün biz onu 200-a çevirdik, vurduq ki, yəni bu da bayt olsun. Ondan sonra rahat ixtiarımıza apardıq və nəticəmizi aldıq. 46-cı sual C dəyişəninin qiyməti hansı qiyməti çap ediləcək? Modifikasiyalıyə aid bir dövrdür. Dövr operatorlarından biridir bu da. C dəyişəninin qiyməti. Başla C = 4 ilkin qiyməti. Yenin qiymətləri bu şəkildədir. Dəstə də demişəm, burada 3 qiymət varsa, birinci qiymət başlanğıc, sonuncu qiymət son qiymətdir. 3 isə bizim addımımızdır, yəni üçüncü. İlkin qiymətimiz 2dirsə, addımımız da 3düsə, nəticədə biz növbəti addımı 5 yaza bilərik. Daha sonra 8 yaza bilərik. Burada da dayandırırıq. Çünki 8 + 3 gələndə 11 verir və bizim 10 limitimizi aşır. Yəni onu nəzərə almırıq, çünki 8 + 3 olmalı idi odon 1 olur. Yəni n-in yerinə qoyacağımız ədədlər 2, -di, 5 -di və 8-dir. İndi biz c-nin yeni qiymətini tapacağıq. Baq tapdığımız qiyməti, yəni bizə verilən qiyməti 4 idi. Yeni c-nin tapılmasında bu bizə lazımdır. 4 + 2i. 2 vur, yəni 2. Yəni belə çıxır ki, c-nin yeni qiyməti 4 + 4 8-dir. Və hər bir yeni qiymət köhnə qiymətlə əvəzlənir. C artıq 8-dir. Yenidən geri qaydırırıq. Və bu dəfə e-nin 2 qiymətini götürdüyümüz üçün 5 qiymətini götürüb aşağı düşürük. Yeni c bərabərdir bayaq tapdığımız c, yəni sonuncu qiymət üzərinə gəlsin. 2 vur bu dəfə e-nin növbəti qiyməti. Yəni 2 vur 5 = 10, 10 * 18. Növbəti dəfə artıq 5 qiymətində götürdüyümüz üçün sonuncu qiymət olan 8-i götürürük. Növbəti c bərabərdir sonuncu tapdığımız c, yəni 18 üstəgəl 2 vur 8, yəni 16. Nəticədə 18 + 16 alırıq. O da bizə verəcək 34. Və qaldırırıq yuxarı. Görürük daha 2-nin götürə biləcəyimiz heç bir qiyməti yoxdur və nəticəyə çıxırıq 34 şəklində. Gördüyünüz kimi bu da çox çətin bir sual deyil, sadəcə olaraq diqqət eləyib hər bir yeni mərhələyə yeni bir dəyərsiz qiymət köhnə qiyməti əvəz edir, onu bilməliyik. 47-ci sual. Mikroprosessorun xüsusiyyətləri xarakteristikası çox önəmli bir məsələdir. Mən bunu sizə indi göstərəcəm. Bu xarakteristika məsələsi çox əhəmiyyətlidir. Nəyə görə deyirəm? Çünki kitabda da verilib yəqin ki, bu kompüterin xüsusiyyətləri ayrıdır, mikroprosessorun xüsusiyyətləri ayrıdır. Yəni oxşarlıqlar var, amma yenə də fərqlidir. Hətta sonra biz başqa xüsusiyyətlər öyrənmişdik, məsəl üçün fərdi kompüterdə olan monitorun xüsusiyyətləri danışmışdıq o barədə. Bax indi göstərəcəm sizə onu monitorun xarakteristikalarını indi sizə buradan deyəkəm göstərəm. Bax burada monitorun əslində xarakteristikaları demirik biz, nə keyfiyyət göstəririz, amma yenə də bu formada printerin özünə məxsus xüsusiyyətlər var, gördüyünüz kimi. Plotterdə bu fərqlidir. Ona görə də diqqətli olmaq lazımdır. İndi bizdə burada mikroprosessor istəyir. Mikroprosessor mərtəbəlliyi və yaxud dərəcəlliyi var. Onun takt tezliyi var isti gərginliyi var. Yəni daha çox, yenə də var. İndi görüm var mı o tərəfdə yenə bir şey? Hə, yəni, yoxdur artıq. Bundan yekunlaşır. Yəni 1, 4 və 6 olmuş olur. Yəni başqa da nə ola bilərdi? Başqa ola bilərdi. Taktezliyin daxili xoçalt. Məmsalı, daxili keşiyə düşən tutumu, mərtəbəlidən sonra taktezli, a, bu var imiş artıq. Bunlardır. Bir də əlbəttə ki, əmirlər toplusu. 8 nömrəli sualımızda 16 gigabaytlıq video, e, video faylın yerləşdirilə bilməsi üçün neçə ədəd 2048 megabaytlıq disk lazımdır deyə sual verilir. Burda məsələ nədən ibarətdir? Yadımıza saxlayırıq ki, misal üçün də bir balaca başqa empatiya qurum sizin üçün tutaq ki, deyir ki, 10 megabaytlıq bir fayl həcmi 2 megabayt olan disklə necə dəfə yerləşər? Aytdım məsəl üçün, 12-yə bölməlisən, düzdür? Eyni şəkildə burada bunu eləyəcəyik. Sadəcə olaraq burada ölçü vahidləri fərqli olduğu üçün 16 GB-ı biz 2048 MB-a birbaşa bölə bilmirik. Yəni birbaşa bu mümkün olan bir şey deyil. Yəni ayrı ölçü vahidləridir. O zaman MB-dan biz GB-a keçirik. Yəni 2 üzeri 11 2048 deyil. 2 üzeri 11 MB-dan keçəcəyik GB-a. Bu da o deməkdir ki, 2 üzeri 11-i bölməliyik 2 üzeri 10-a. Yəni alırıq 1 GB. Və rahat bir şəkildə indi 16 GB-ı 2-yə bölüb nəticədə 16 GB-lıq faylı saxlamaq üçün 8 ədəd 2 MB e, 2 GB-lıq da və yaxud da 2048 MB-lıq disk lazım olduğunu tapa bilərik. Keçirik 49-cu suala. Uyğunluğu müəyyənləşdirin. İnformasiyanın yazılış sıxlığı. Eni və uzunluğu 1 mm olan bunu çəkimsiz üçün hətta eni və uzunluğu 1 mm olan sahəyə düşən bit sayı. Deməli, cavab olur D variantı. Bunu elmi dildə izah edə, yəni tam o deyil, e, yəni mən onu vahidlə ifadə edirəm. Elmi dildə bu şəkildə adlanır, e, informasiya vahidinin diskin üzərində eh vahid səthə düşən informasiya miqdarı. Vahid səthdə 1 eni və uzunluğu 1 mm olan səthdir. 1 olacaq D variantı bu şəkildə. Skanerin aktiv imkanları dots per inch, çünki raster qrafikası ilə işləyir, yəni A variantı. Taktezinin ölçəvidə gigahertzdir, C variantı. Qaldı RPM ilə düym. Düym deməli monitorun ekranının kəmiyyət göstəricisidir. Ə, yəni diaqonalın ölçüsünü biz düyümlə ölçürük həmişə. Qaldı ki RPM-ə round per minute. Bu da hard diskin, yəni Winchesterin 1 dəqiqədə etdiyi dövür sayıdır. Bu da yəni Winchesterə aiddir. Deməli 1D, de 2A, 3V və C oldu. Nəhayət 50-ci sual. İnformasiyanın xassələri, onun tamlığıdır. Yəni bizi maraqlandıran bütün verilənləri özündə birləşdirməsi, cəmləştirməsi. Onun aktuallığıdır, müasir zamana uyğun olması birə olacaq B. -Y. informasiya prosesləri, informasiyanın burada yazılmışla yalnız ötürülməsi var, bir də emalı var. Emalı toplanması, saxlanması da var əlavə olaraq. A və D variantları uyğun gəlir. Nəhayət, informasiyanın formaları, informasiyanın kəsilməz olmasıdır. Deməli, informasiya analoq ola bilər, rəqəmsal ola bilər. Bu da rəqəmsal informasiya yox, analog informasiyadır. Yəni kəsilməz dizincə elektrik enerjisindən asılığı yoxdur. 1B, 2A, 3D, C variantı. Beləliklə imtahanımızın cavabları yekunlaşdır. Hər birinizə növbəti imtahanlarda uğurlar arzu edirəm. İnşallah